Sentyabrın 20-si onların günüdür. Neftin hər damcısı bizim üçün bir sərvətdir deyib, neftqaz sənayesində çalışanların. Bu tarixin Neftçilər Günü kimi qeyd edilməsi də təsadüfi deyil. 1994-cü il sentyabrın 20-sində ölkənin gələcək inkişafını təmin edən əsrin müqaviləsi imzalandı. Azərbaycan üçün əhəmiyyətli olan, onun gələcək taleyini həll edən 20-ci əsrin iqtisadi layihəsi məhz ümummilli lider Heydər Əliyevin səyi nəticəsində gerçəkləşdi. Amma bu heç də asan başa gəlmədi. Ulu Öndər əvvəlcə ölkədə sakit mühit yaratmaq üçün 1994-cü il mayın 12-sində Qarabağ müharibəsi dövründə cəbhədə atəşkəsi nəzərdə tutan Bişkek protokolunun imzalanmasına nail oldu. Sonra isə ölkənin iqtisadi vəziyyətini yüksəltmək üçün əsrin müqaviləsinin reallaşması istiqamətində addımlar atdı. Uzun danışıqlardan sonra Xəzər dənizinin Azərbaycan sektorundakı Azərçıraq günəşli yataqlar blokunun birgə işlənməsi, hasil olunan neftin pay şəklində bölüşdürülməsi haqqında dünyanın 11 ən iri neft şirkəti ilə müqavilə imzalandı. Tarixi baxımdan olduqca əhəmiyyətli olan bu iqtisadi layihə Gülüstan sarayında gerçəkləşdi. Bununla da 8 ölkənin 13 məşhur neft şirkətini bir araya gətirmək mümkün oldu. 4 dildə hazırlanan müqavilə tarixi, siyasi və beynəlxalq əhəmiyyətinə görə belə adlandırıldı. Tarixi müqavilədən sonra 19 ölkəni təmsil edən 41 neft şirkəti ilə daha 26 saziş imzalandı. Bütün bu məsələyə müsbət maraq göstərənlərin hamısını ürəkdən təbrik edirəm. Xeyirli olsun, xeyirli olsun, uğurlu olsun. Azərbaycan xalqının xoşbaxt gələcəyi naminə bu kontraktın bugün burada imzalanmasını mən ürəkdən təbrik edirəm. Ümummilli lider Heydər Əliyevin danışıqlar aparmaq üçün mütəxəssislərdən ibarət yaratdığı qrupun üzvləri arasında Ələt Azad İqtisadi Zonasının səlahiyyətli qurumunun idarə heyətinin sədri Vali Ələskərov da vardı. Heydər Əliyev faktoru olmasaydı, Heydər Əliyevin olan, dünyada olan hörmət, münasibət, onun uzaq görənliyi və onun cəsarəti, o şəraitdə buna getmək status məlum deyil. Neft haradan keçəcək, boru dikiləcək, buna getmək hər adamın işi deyil. Bir də ki, nəzərə alsaq ki, Heydər Əliyevdən əvvəl hakimiyyətdə olan şəxslər bu layihələri elə bir səviyyə gəlib çatdırmışdı ki, hüquqi cəhətdən biz çox zəif bir vəziyyətdəydik. Çətin vəziyyətdə ölkənin ağırlığını çiyinləri üzərinə götürən ümummilli lider tarixi müqavilənin imzalanmasına təşəbbüs göstərməklə Azərbaycanı ağır vəziyyətdən xilas etdi. Tənəzzül dövrünü yaşayan neft-qaz sənayesi dirçəldi, ölkə düşdüyü böhrandan çıxdı. Bununla da Azərbaycanda yeni neft strategiyasının təməli qoyuldu və ölkəmiz öz təbii sərvətlərinə sahib çıxmaq haqqını dünyaya bəyan etdi. Beləliklə, əsrin müqaviləsi Azərbaycan tarixini də, iqtisadiyyatını da kökündən dəyişən əsrə bərabər sənəd oldu. Bu sənəd Azərbaycanın inkişaf strategiyasının təməlini qoyan ümummilli lider Heydər Əliyevin şah əsəridir. Çox sevinirəm və xoşbaxtam, sevinirəm ona görə ki, bütün gördüklərinizin əsasını qoyanlardan biriyəm. Onun təməlini qoyanlardan biriyəm. Xalqımız üçün, millətimiz üçün Azərbaycan neftçiləri ilə birlikdə, öz həmkarlarımla birlikdə Azərbaycanın böyük sənayesini yaratmaq üçün, neft sənayesini gələcəkdə inkişaf etmək üçün bunları yaratmağa çalışmışam.